2 ay daha uzadıldı, 1 iyul tarixinə qədər. Bu uzatılmasının zərurəti nədən meydana gəlir və 1 iyuldan sonra açılmasını gözləyə bilərmi vətəndaşlarımız? Burada biz bir neçə amili qiymətləndirməliyik. Birinci amil sağlamlıqla əlaqədə olan məsələ, koronavirus pandemiyasının artıq sönmə mərhələsində olan proseslərin içərisində biz xəstəliyin şiddətlənmə ehtimalı var mı, yox mu və yaxud hansı ağırlaşmalar, hansı problemlər meydana çıxa bilər. Onun üçün biz gündəlik yoluxmalara və epidemioloji tabloya baxmalıyıq. Çox təəssüf ki, hələ də yoluxmalar, ağırlaşma və ölüm halları müşahidə olur. Çox az səviyyədədir. Biz pik nöqtələri, stabilləşmə nöqtələrinə baxsaq, epidemioloji vəziyyətin qorxulu məcradan çıxmasını hər birimiz etiraf edirik. Amma bir məsələ də vardır ki, hələ də müəyyən bir sporadik hallarda da olsa, əvvəlki yayılmalar şəklində olmasa da biz bu yoluxmaları müşahidə edirik. Bir məsələ bundan ibarətdir. İkinci məsələ Azərbaycan təcrid olunmuş vəziyyətdə yaşamır. İstər özündəki epidemioloji vəziyyət stabil olsa da, gedən proseslər ümid verici, qənaətbəxş olsa da, biz bir məsələyə diqqət yetirmək ki, ətraf ölkələrdəki vəziyyət, orada diqqət yetirdikdə yoluxmaların olduğunu görürük və koronavirusla mübarizə tədbirlərinin orada da həyata keçirildiyini müşahidə edirik. Və yanaşmalara da baxsaq, bəzi ölkələr, məsələn, qonşu istər Cənubda, istərsə də Gürcüstanda biz Ümumdünya Səhiyyə Təşkilatının bütün verdiyi tövsiyələri Azərbaycan qədər, yəni bunu da demək lazımdır, çox da yerinə yetirilməməsini də müşahidə edirik son vaxtlarda. Ona görə də bir risk faktoru budur. Üçüncü risk faktoru isə təbii ki, ölkəmiz elə bir geopolitik məkanda yerləşir ki, o geopolitik məkanda istər sağlamlıqla əlaqədar hansısa bir addım atanda, istər siyasi proseslərlə əlaqədar hansısa bir addım atanda, istərsə də mən deyərdim ki, hətta əhalinin rifahının yaxşılaşdırılması istiqamətində müəyyən bir addım atanda bax o geopolitik reallıqlar nəzərə alınmalıdır və alınır. Mən bu məsələni bu formada izah eləyərdim. Siz məsələn baxış açısınız, doktor kimi baxdınız, həkim kimi baxdınız, amma üçüncü siyasi məsələ bizim insanları daha çox əlbəttə maraqlandırır. İndi biraz da səbr eləməyə çağıraq, çünki bugünkü izləyicilərimizdən çox suallar almışdıq bu məsələ ilə əlaqədar. Onun üçün bu məsələdən birinci yer verdik.